evlenmişim, özüm hərbisi olmuşam. Əsgəri bitirdikdən sonra 2010-cu ildə könüllü gizir hazırlık kursuna daxil olmuşam. Kursu bitirdikdən sonra Ağdamda yerləşən saylı hərbislərə xidmət edirəm. 2011-ci ildə postan növbəti olarkən ateşkəsin pozulması nəticəsində döş qafasından güllə yarası almışam. Dəfələrlə müraciət eləmişəm. Sağlamlığımın xidmətə əl vermədiyinə görə 2016-cı ildə məni 2-ci qrup 52-mi təyinat verib ehtiyata bıraxıldı. 5 il müddətində pensiyadan təmin olunmuşam. 2021-ci ildən bugünkü günə qədər mən Bakının demək olar ki, bütün işlərini, bütün idarələri, bütün dövlət qurumlarını altında gəzmişəm. Şikayətimə baxmırlar. Sağlamamsa təzədən komissiya təşkil edəsinlər, sağlamamsa təzədən qaytarsınlar mənim xidmətə gedim, xidmətimi davam elətdirim, öz ailəmi saxlayıb. 5 baş ailə ilə dolandırıram mən. Nə ilə dolandırıram? 80 manat təqaüd verilir. Sahil babayeva gəlsin, getsin, dolansın. Və ya bayaqot gəlirsin öz oğluna. Görün, 1 saatdan dolana bilir 80 manatla. 5 baş ailə saxlayıram. Öz dərmanlarımı istifadə edə bilmirəm. Bütün dövlət qurumlarına gedmişəm. Gedmişəm Müdafiə Nazirliyinə də gedmişəm. Sosial Nazirliyində də olmuşam. Bu kişinin qəbulunda da olmuşam. Hər dəfə yalanla, bəhanələrlə uzadırlar. Get, yaxşı olacaq. Get, o biri sənədi gətir. Get, bu biri sənədi gətir. İndi gördüm, mənim sənədimlə problem yaranıb, göndərirlər Ağdam rayonuna, Ağdamın işğal olmuş əraziləri, azad olmuş ərazilərə göndəriblər, hərbi hissəyə köçürdülər ora. İndi hərbi hissəyə daxil ola bilmirəm, hərbi hissədən sənəd gətirməliyəm. Bir il müddət olar, bir il müddətində müraciət eləmişəm, əlillik əlamədi təyin etmir, diagnozu qoydu. Mən öz cavanlığımı, öz ömrümü əsirləmişdim ki, orduya gedim xidmətimi edim, ailəmi dolandırım, gələcəyimi, öz planlarımı onun əsasında qurmuşam. Heç bir işə də götürmürlər, vay ne bilətə 2 dənə peçat olurlar, niqodlu peçat. Heç bir dövlət işinə də girə bilmirəm. Sağlamlığım da imkan vermir. Burada aktlarla da qeyd olunmur, sənədlər göstərə bilərəm burada. Biraz əsəbləşirəm, həyəcanlanıram ki, qız olma keçirdirəm. Psixiatriyada da nesədə yatmışam. Papalında da nesədə yatmışam, öz rayonumuzda nesədə yatmışam. Xarici ölkələrdə gedirəm, İranda özüm müalicə eləmişəm, ciyərimə su yığılmışdı. Döş qafasının sol yarısının dəri keçən güllə yaralanması, ürəyin əzilməsi, ağciyərin əzilməsi ilə müşahidə olunan dəri keçən güllə yaralanması. Nə də sağlam ola bilərəm mən. Heç bir fizik iş görə bilmirəm. Gəlmişəm komissiyaya, komissiyada məni yoxlayırlar, gəlir mənim əlimə belə əl sürtür. Deyir, sənin əlin möhkəmdir, sən gedir fizik işlərdə işləyə bilərsən. Belə komissiya olur. Deyir, ged ağcının üstündə sənəd gətir, bu da ağcının üstündə sənəd gətirmişəm. Hara müraciət elə, hansı dövlət orqanlarına gəlsən, heç kim baxmır. Gündə bir dənə qazi özünü intihar edir. Niyə çatdırmırlar prezidentə bizim şikayətlərimizi? Ali baş komandan əmr verdi, fərman verdi, mən özüm onda ehtiyatda idim. Xəstəliyim ikinci dərəcə olduğuna görə aparmadılar. Özüm gedib könüllü yazılmışam döyüşlərə. Əgər müharibə davam eləsəydi, səni aparardılar. Yenə də müharibəsə, yenə də mən gedərəm. Yenə məmurun övladı gedməz, nazirin övladı gedməz. Baxılmır, şikayətlərə baxılmır. Əli Mədəni, müraciətlə bağlı gəlmişsən də bura. Bəli, sizin yanınızda olmuşam. Yox, olmalı ola bilərsən də. Bunu hərbi həkim ekspert komissiyası canlı baxır, sənədlərə baxır. Bəli. Zəhmət olmasa ki, siz vətəndaşların qəbul otağına. Getmişəm, sizin qəbulunuzda olmuşam mən. Mən 50 təyinatına baxmıram. Mən sizi rəhbər şəxslərinə görüşün təşkil edir. Min cürə bəhanə gətirirlər. Keçin müraciətini araşdırırsınız, çıxandan sonra müsahibə verirsiniz. Hər dəfə bir dənə bəhanə gətirirlər mən. Bir əlillik əlaməti təyin etmir. Əlillik əlaməti təyin etmir, yaxşı mən razıyam. Nə dövlətin pensiyasını istəyirəm, havayı pensiyası, nə onun maşınını istəyirəm, nə onun evini istəyirəm. Mən də bu Azərbaycan Respublikasının vətəndaşıyam. Düzdür, dövləti qoymaq mənim borcumdur. Gedib borcumu yerinə yetirmişəm. Canımı vermişəm, indi dövlət orqanlarının da canı çıxsın, mənim pensiyamı təyin eləsinlər. Və yaxud keçirsinlər, təzədən komissiya keçsin. 21-ci əsrdir. Daş dövründə yaşamırıq ki. Komissiya təyin eləsinlər, salsınlar komissiya. Sağlamam mənim sənədim daha. Vayinə bilə də heç bir şey yaramır. Da. 2 dənə peçat vurublar bura. Sağlamlıq dərəcəsi 2-ci dərəcə. Əli müəllim, siz sağlamamsa mənə qaytar xidmətə gedim, xidmətimi eləyim, övladlarımı saxlayım da. Mən öz körpə uşağımı mən istədiyini ala bilmirəm. Keçək otağa. Ailəmin yanında, övladımın yanında nə qədər baş aşağı olaram mən. Çıxandan sonra müsahibə verəsən. Buyur, keçək otağa. Xidməti dövründə də bir də dəfələrlə qiymətli hədiyyələrlə də təltif olunmuşam. Fəxri fərmanlarla da təqdim olunmuşam, heç bir şey. Heç nəyə baxmırlar, medalla da təltif olunmuşam. Prezidentin adından, bu da alar. Heç bir şey. Nə baxan var, nə bir şey. Amma əmə qiymət verilir, bəs burada verilmək. Mən canımı vermişəm, sağlamlığımı vermişəm. Mən necə yaxşı, gətirsin, bir dənə dövlət məmurunu gətirəm, mən özüm güllə ilə vuram onu, getsin. Döş qafasından güllə yarası dəyirsin, kürəyindən çıxsın, sonra deyirsən, sağlamsan, get. Bu nazirin... Xahiş eləm, qulman sözümü deyir. Müdafiə Nazirliyi, bir eyni olan dövlətdə Müdafiə Nazirliyinin verdiyi qərarı Sosial Nazirliyi təsdiq eləmir. Bu sənədləri deyir, Sosial Nazirliyi gedir, məruzə eləyir prezidentə, deyir, neçə yüz min nəfərin saxta əlilliyini kəsirlər. Yaxşı, saxta əlilliyi, mən saxta oldum, ordu saxta oldu, komissiya saxta oldu, hər şey saxta oldu, bu 5 il müddəti saxta oldu, indi gəldi, çıxdı, şey oldu.
Bak indi kimi ara baxın. Yaxşı saxtaydı. Bak niye verirdin 5 il müddətini mənə? Yaxınlaş qəbula, orada araşdırılsın məsələn. Bu qədər məktub yazmış. Prezident administrasiyasından tutmuş. Deputatlar tutmuş, Milli Məclisdə tutmuş, Müdafiə Nazirliyi, bütün dövlət orqanlarının hamısına müraciət eləmişəm. Hamısına heç biri baxmırlar, heç biri. Ya baxa bilmirsiniz, yığın bizi qaziləri, düzün belə sərayına gülləliyin. Siz də canınızı tutarsınız, biz də canınızı tutarsınız. Və necə söhbət edirəm? Onsuz da mən ölürəm qardaş. Mən yaşaya bilmirəm. Sən özün ailəli, öz övladə baxa bilmirsən. Övladə istədiyi şey mən ala bilmirəm. Mən başı aşağı nə qədər evə gedə bilmərəm. Yaxınlaş qəbula, sonra çıxıb sağ qəbul verərsən. Xahiş. Yaxınlaşın qəbula. Qəbulda deyirəm də bu kişinin qəbulunda olmuşam. Lazım şəxslər qəbul edir. Gəl keç zəhmət olmasa çıxandan sonra müsahibə verərsən. Qabulda bəli onlayn nazirin müavininin qabulunda olacağam. Onu amma əllərin barfa məzəli mərkəzində mən onlayn qəbul edə bilər. Heç bir nəticə yoxdur. Nəticə deyirəm bu qədər məktub yazmışam, bu qədər şikayət eləmişəm, bu qədər dövlət. Mən niyə gedib kimdənsə deməli mənə 100 manat, 200 manat borc verir, mən gedirəm Bakıya sənədlərimi danışacam. 3 ildir mən Bakının küçələrini süpürürəm, 3 il. Mən deyirəm də istəmirəm, onun pensiyasını da istəmirəm, heç nəyini istəmirəm. Mən sağlamlığımı qaytar, mən gedib xidmətimi edeyim. Necə indi kimi xidmət eləmişəm, yenə gedib xidmətimi edeyim.